her birinize hem kanalın benim adımdan hem de öz adımdan teşekkür edeceğim ki bugün böyle bir muhteşem zavda onu tek olmamıştır. İlk önce biz Atatürk merkezinde yani Bakı'da Akademik Nizami Ceferoğlu izniyle büyük mürteber bir tertip geçirdik bir kitap hakkında. Biz 50'den çok konağımız var idi. Ve herkes de hem Hanoğlan Mellim'den razı kalan insanlar yani muhabbetinden aynı zamanda bu mühteşem kitabın tercümat merasiminden razı ettiler. En azından ona göre ki Hanoğlan Müzeyi son vaxtlar bu kitabı bana təqdim edib və istedik ki bu kitabı çapdan çapdaq. Evet, həkim olduğuma göre bu kitab hakkında çok düşündüm, taşındım ve kitabı tam okuyandan sonra bizim Türkiye'de olan üniversitede dersleyen Şuhreddin Mehmetli'ye ve Niyaz Aslan'a başlıyor basın kitabın elektron variantını gönderdik. Her ikisi bir aydan sonra bize kitap hakkında fikirlerini açıkladılar ve meslekçi olmaya razı ettiler. Buna göre kanalımdan ben sizi tebrik ediyorum çünkü bugün her iki büyük devlet kendi ziyalı profesörlerle tanımda zevretinden dolayı özünde bir güç kattı. Yani hem kitabı cedat kadarına tebrik edildi ve aynı zamanda kitabı bir sözü yazdı. Böyle bir fikir var. Bir fikir anadan doğup dünyanın değişene kadar bir ağa çekmelisin, bir evlat yetiştirip ortaya çıkartmalısın ve aynı zamanda bir kitap yazıp özünden sonra o kitabı araya erkeğe çatırmalısın. Çok sağ olun Azadan Hanım. Demek ben Hanımlar doktoru tanıyan vaxtdan bir neçə ildir tanıyıram. Müharibə devri Füzuli rayonunda yıxılmışdı. Bu günə qədər də mən doktora deməmişəm ki, bu yıxıldığım bələdə, yəni bu gün mən yaxınlaşdım, bir kəlmə doktora dedim ki, yıxıldığım bələdə bir kəlmə söz danışacağım. Demək bizim tayfada da həkimlər çoxdur, belə deyib doğru dildə. Çok yerlere gidiyor. Doktor doğrudan da mühteşem bir lahiye el koyuyor. Ben de bunun iştirakçısı aynı zamanda yani şahitlerden biriyim. Özüm təqdim edeyim. İçtimai təqdim olunmadı. Ona göre. İçtimai Rəqələş Zəfər Yolu İçtimai Birliğinin üzvüyəm. Əhməd Olacılarla Beyzo. Kanallar doktorla biz qıdada bir yarım olar bundan qalıb Fərqana xanımın vasitəsilə yəni tanış olmuşuq. Səhərində böyük bir problemlər var idi. Eyni zamanda əlaqə nəticəsində, Fərqana xanımla müsbət nəticəsində Kanalan doktorun yəni telefon nömrəsini mənə verdi ki, bu insanla əlaqə saxla, həddindən artıq böyük gücə, həddindən artıq böyük təbibçilik xüsusiyyətlərinə malik bir insandır. Mən sözün açıqda bir imkan yaranmadı ki, daha doğrusu bir yol açılmadı ki, mən bu insanla yani belə deyim, əlaqə saxlayım. Üstündən bir iki ay keçdi. En sayılı hərbi hissədə yanaşı oturmuşdu. Tanış oldum, soruşdum ki, kim siz? Dedi ki, Hanoğlan doktor. İndi Allah'ın işinə baxın ki, Allah özü yol açdı. Telefonunu çıxartdım, göstərdim Hanoğlan doktoru ki, bu sizinlə qədər. Dedim ki, siz təsadüfə baxın ki, bir il, iki aydı heç bir şəraitdə yani imkan yaranmamışdı ki, mən sizinlə müsiyyət durum. Tanış olduq ara iki kəlmə yanında oturan ki, mənə belə deyil də, yəni mənim həyatımda, olub sizin cismində, ruhumda olan bir ki, hadisələrdən, daha doğrusu, belə deyil, çatışmamazlıqlardan, yəni negativ hadisələrdən, yəni mənə məlumat verir.
Dedi ki, ben bunları böyle, yani ağızdan götürə bilərəm. Adamlar da mənim üçün çok maraqlı oldu. Yani bu sahədə bayağı bizi danışdı. Meditasiya doğrudan da gözəl bir şeydir. Bu insanlar üçün, bəzi insanlar üçün məlumat diplomundan kutluğu olduğuna görə bilmirlər ki, həqiqətən bu nədir. Bu doğrudan da kitabın adından göründüyü kimi səmaya asılan bir kitab. Yani səmaya böyle bir kanal açılır. Kainatla, yani böyle yaradanla əlaqə deməkdir, rabitə deməkdir. Yani her bir insana Allah Allah tərəfindən hansısa bir vergi verilən kimi bu kişiye de, yani bu kanalan doktora da böyük şərtlər, bu insana bu yani xüsusiyyət verilmişdir. Elə oldu buna, yani bu kanalan doktoruna ünsiyyət zamanı dedi ki, ben bu müəyyən şeyləri aradan götürə bilərəm. Və razılaşdı, məni siyasa dəvət elədi. Sözün açığı şəhərə gələndə qonağım da oldu. Və həmin proses ərfəsində gördüm ki, doğrudan da bu həmin meditasiya elədiyi siyasda böyük bir enerji var. Enerji özüm hissələdi. Lakin biz, belə deyim, biz Azərbaycanlarda belə bir şey var ki, birinci tədbirdə də bu şeyi təkrar eləmişdim. İnsanlar il boyu yığdığı xəstəlikləri, hansı bir negatif enerjiləri istəyirlər ki, hansı bir dərman vasitəsilə iki dərmənin içində bədənlərindən çıxartsınlar, yaxud sağlasınlar. Lakin buna zaman lazımdır. Alqışlıya bir daha zəhmət olmasa. Hamınızı xoş gördük, əziz dostlar, ziyanlar, xanımlar və bəylər. Hər bir günün hər bir tarixi bir tarixçəsi olur. Mənim xanımla nəvələn tanışdığım yay ayları idi, qızma yay ayları. Bir canımıza səfər eləmişdi, öz torpağına. Və biz əyan olaraq ilk dəfə orada tanış olduq. Lənkəranın özü sonradan bir Lənkəranlı olduğunu. Belə deyək ki, bəzi yerləri göstərdik, lazım da yerlər ki, hansı bizim belə deyək ki, onu mütləq olaraq tədqiq etməliyik. Gün ərzində 2 saat, 3 saat gəzəndən sonra çörək deyəndə nahar vasitəsindən çıxanda hanımın əlində həm söhbət oldu. Digər xanımlar var idi, bir masadaydı. Tanış olduq, həkim olduğunu bildim, əlavə nömrələri götürdük. Mən bu fəlsəfə inanıram ki, həyatda heç nə təsadüf deyilə bir şey yoxdur. Bizim burada olmamız da təsadüf deyil. Nəhayət bir müddət keçəndən sonra əlaqələrimiz var idi. Bildirdi ki, belə kitabın təqdimatı var. Kitabın çıxır əməlləri. Mən belə bir təqdimat eləmişdir. Dedim, yəni, canla başqan, biz sizin qulunuzdayıq. Yəni, dəvət eləmişlər var ki, əslində olsun ki, gələ bilməli. Çünki mən zaman olaraq çatdırdım. O vaxt idarədə idik. Bu yaxınlarda bundan bir 15 gün qala zəngləşdi ki, mən Lənkərandan səhər-səhər sizi gözləyirəm. Səhər-səhər xanımlar mənim görmək də xoş oldu, günə ondan başlamaq deyildi. Görüşdük, danışdıq. Artıq onun da onun ardında lazımlı dövlət qurumlarına müvəzif olmuşdur. Xoş oldu ki, belə təşəbbüs iləri sürdü və biz belə deyək ki, ev sahibi olaraq da dəstək olub, hər zamanda yanındayıq. Onun müalicə üsullarından açıq desəm çox, belə deyək, çox danışıb bu haqda bir müzakirə aparmamışdı, amma onun da bir metodikasının olduğunu bundan bir 5 dəqiqə öncə də gördüm. 5 dəqiqə öncə də gördüm, mikrofon işləyirdi, sonra nəsə bir hansı baş verdi. Əslən, burada da bir düşünürəm ki, onun da bir təsir qüvvəsi var. Tamam, mənim kitabınız xeyirli uğur olsun. Allah işinizi avan edəsin, Allah sizin kimi ziyalarınızı qorusun. Burada olan çox dəyərli, mənə əziz olan insanlar, tanıdığım insanlar var, Qafar Məhmətli və digər adlarınız adlarla, Kəzban xanım gibi bizim ziyalarımız buradadır. İşləriniz aman olsun, hər bir bizim işə aman olsun. Allah belə deyək ki, arxaya qoyduğumuz, əslində kitab 3-cü bu kimi də əlavə edəcəm. Biz yaxşılıq və pisi arxaya qoyduq edirik bu fani dünyada, amma 3-cü punktu da bizim yaratdığımız belə deyək ki, yazdığımız povestlər, Qafar Məhmətli illər öncə bizim seriallar Azərbaycanda seriallın olduğu bəlli olmayan bir zaman biz İtmən Cəniyyətlərin həmən povestidir, həmən sənədi filmin bütün onun povestləri əsasında çəkilmişdir. Kitab həqiqətən bir tarixdir, bizim üçün xatirə qalır və gələcək nəsil üçün bunu saxlayırsa, aşılayırsa, nə mutlu bizə. Uğur olsun, sizi bir daha xoş gördük, xeyir uğur olsun. Tamam, mən minnətdarım, təşəkkür edirəm. Nə olmasın?
Dedi ama dedi, inan olarsa göydə Allah, yerdə mənim köməkliyimlə, bu elin vasitəsilə mən səni sağaldacaq. Dedim oldu. İnanın ki, mən 100% sizə inanıram. Və doktor 28 siyaz keçdi. 28 siyazı təsəvvür edin ki, söz yox. O hər çakralar açıldığında müəyyən ağrılar daha da şiddətlənirdi. Ağrılarım olurdu, izlədməyəcəm. Amma siz inanın Allaha, bu ilahi bir vergidir. Bunu Avropa ölkəsi bu elmdən çox istifadə edir. Avropa ölkəsində həkimə getmirlər. Məsələn, çox özür istəyirəm, mənim böyük qızım Avropada yaşayır. Bir həkimin qəbuluna düşmək üçün aylarla yazırlar, o da qəbul edilir, gəlir, əgər problem varsa var, yoxsa da çox vaxtı da sağlamsan deyilir. Olan meditasiya daha çox üstünlük verirlər. Türkiyədə də çox yayılıbdır, Ukraynada da yayılıbdır, amma Azərbaycanda çox yayılmıyor bu elm. Mən düşünürəm ki, bu elmin belə deyək, birinci səbəbkarı, elmin yayılmanın birinci səbəbkarı xanımlar doktor olacaq. Hal-hazırda ağır onkoloji xəstəlikdən əziyyət çəkən və indi hal-hazırda o belə deyək, seansları keçdikdən sonra mən deyərdim ki, uğurlarımın üstünə daha çox uğur qazanan bir insan kimi əlhəmdülillah deyirəm. İnanın ki, bu Allahın istəyi ilə olur. Allah istəməsəydi, mən doktorun bu elmə, bu dərəcəsində sahib olduğu mən bilməzdim. Mənim bütün o xəstəliyin sağlamda, mən gedib yoxlamalardan keçəndən sonra mən sağlam bir insan kimi, bütün analizlərim, hər bir şey aparatlardan da sağlam insan kimi mən çıxdım yəni. İndi də mən bu vərdiş deyil, bəlkə də çox insanlar düşünür ki, vərdiş yalaqlıq yox, vərdiş hala almayın. Sadəcə olaraq, mən dərman atmıram, həkimə getmirəm, amma mənim bir narahatçılığım olarsa, o da nadir hallarda olur. Əlbəttə ki, mən öz həkimim kimi xanımdan doktordan məsləhət alıram və dəstəyim istəyirəm. Həmən də inanın səmimiyyətimə, həmən də mən onun xeyrini görürəm. İstər səhətimdə, istər kariyeramda, hər bir şeydə mənə uğur gətirdi doktorun bu mənzəsi. Və doktor insan kimi sözün əsl mənasında insandır. Estağfurullah, inanın Allaha mən deyərdim ki, çox belə təvəzzükarlıq olmasa, peyğəmbər kimi bir insandır. Neçə ildir mən tanıyıram bu insanı, uzaqdan da bizə qohumdur, çünki mənim ana tərəfim Lənkərandandır. Mən bir görüşürəm. Yəni, başqa tərəf bizim qormanı, ayaq mümari başlamanda qormanı. Yəni, Azərbaycan xalqmalı. Demək ki, ordunun yolu qorusun. Allah hamıza yılını can sağlar versin. Mən doktoru çox sevirəm. Yəni, doktor mənələsi qardaşı idi. Allah doktoru uzun ömür can sağlar versin. Yəni, doktor dedi ki, onun hər zaman hər qurduğunu bilirsən. Mən o tərəf canına da qurban verərəm. Yəni, doktor səni həmən can sağlar hazırlıyorum. Yani sen hemen görüşlerine çok danışmana memarım yoktu ama ben sizden kesinlikle ben canlı kurban etmeye hazırım. Minnettarım. Doktor ben sizi çok çok tebrik ederim. Çok teşekkür ederim. O bölgelerde orada gezip donanırlar ya. Bak fikirlerin. Bir şəxs vardı, mənə yanına gəlmişdi, pasiyyətlər bir dedi, doktor istəyirəm, gələn mən də orada işləyəməyəm, amma qorxuram getməyə. Bax, gör, nə qədər canşirin şeydir, bu insan deyir ki, işləməliyədir, mən qorxuram. Amma bizim prediksə, gecə günüz ailəsinlə o, həmin o, elə döyüş bilgilərində orada qalıblar. Heç nədən qorxmadan, əsl vətənbərbər, Harun Sezan Tüvən bir prezidentdir. Mən bunlar təxil edəm. Deməli, meditasiya onun
bütün insanlara məxsub eləməkdə düşünürlər. Və alimlə rüzgərin gedirlər, aparır ilim tərcəm sonra belə qərbə gəlirlər ki, meditasiya ürək təsircisidir, dam təzin azaldır. Meditasiya bütün bədən sistemi yerinə qurmağa, ən cil xəstəni qarşılanmağa, məsələn, xəstək xəstəsi qarşılanır. Kəşər xəstəni qarşılanır. Oyuna varsın rədlidir. Əzlək gərginliyini azaldır. Həzm sistemini yaxşılaşdırır. Dal reseptorlarının funksiyalarını tənzimləyir. Eyni zamanda siz özünüzü meditasiya etməklə mədədə, bağırsa, baxsaqda, qorqadın ən bir kitasından qara ciyərdə ürək danama sistemində yalanan fəsadları öndən qatlaşdırırsınız. Həmçinin ürək sansını, döyüncünü, özündən, özü tərədən o fəsadları kənarlaşdırırsınız. Meditasiya qərb şərq alimləri eyni zamanda 1960-cı ildən ibarət meditasiya haqqında çox fikirlərini söyləyirlər. Onlar öz fikirlərini bildiriblər və belə ispat edirlər ki, meditasiya bütün bəşəriyyətə, insanlara fayda olan bir elmdir. Hal-hazırda Hindistanda, Almaniyada, İngiltərə, İtaliyada, Amerika Birləşmiş Ştatlarında, Türkiyədə, İranda, Rusiyada demirlər ki, dünyanın bütün ölkələrində insanın sağlam yaşaması üçün meditasiya bütün metodları tam olaraq istifadə edirlər. Çox bir sürü filmlərdə onun ehtiyatlı olması barədə fikirlərini söyləyirdilər. Meditasiya əsas bir yolda insana gəlibdir. Meditasiya bütün bəşərə xas olan bir elmdir. Mən bu vaxtda çox danışa bilərəm. Hər halda bu kitabda hər şey orada deyilibdir. Mən bunu deməli 40 il müddətində qazandım, təcrübə kitabı yazmışam. Amma son 3 ildə ona fəsirətim yazdım. Yəni yazmaq fikrim yox əvvəllər. Düzdür, sonra fikirləşdim ki, yazsam yaxşı. İnsanlar oxusunlar, baxsınlar, narahatlar. Çox suallar verirlər. Bəs necə insan danışma sağalar, necə olar? Mən insan nəinki yaxından, uzaqda insanları sağalda bilirəm. Yəni bana mən deməli 40 ildir təcrübəmdən mən yazıram yəni bunu. Elə belə adi elm deyil. Bu bizim bizdir, bizdə az inkişafdir. Bu ən çox Avropada, ən çox şərqlər vəzirlərinin orada təsdiq olunub inkişaf edir. Amma ümid edirəm ki, inşallah bizdə də bu inkişaf edər, insanlar bundan da bu bəhrədən xeyri görərlər. Heç bir dərmandan, heç bir dərman verilməsi istifadə etmədən insanlar sağlırlar və buna bunu elm ispat edir. Mən uzun illərdir ki, mən bu işi görürəm. Hal-hazırda mən insanlar nəinki yaxından, uzaqda məzən qurlar Rusiyadan, İrandan, Almaniyadan, Hollandiyadan, başqa ölkələrdən qurlar, bəs bizi seans edir. Bizim meditasiyayım. Mən deyirəm ki, meditasiyayım. Həmin adlı zəng görür ki, bəs deyir ki, bəli, mən yaxşıyam, dedim, yaxşı edirəm. Yəni, istəyirəm bunu baxacaqlar, yəni bunu gələcək görsələr, kimlər məni tanıyırlar, hal-hazırlar, heç bir dərmanla istifadə edəmədən sağlırlar. Çoxdur, mən deməli, mən hər kəsə öz minnətlərimi bildirirəm. Burada mən danışım, danışım, hamısı bura gələnlərə deyirəm, qədərinizin var ki, olsun, nə yaxşınız var, Allah sizə razı olsun, çox da olun, var olun. Həmişə mədəniyyət sahəsində olan insanlara xeyirxahlıqla yanaşan, vaxtı ilə neftçalarda işləmiş, orada sizdən aşıq sənətinin xeyirdarlarından biri bizim hörmətli Saadət xanımla bir yerdə, Borçalda